Hedef grup bünyesinde hedef dershaneleri, hedef multimedya, hedef yayın evi, hedef global ve diğer eğitim alanlarında faaliyetlerine devam etmektedirler. Hedef grubu genel müdürü Şamil Sadık ve grup direktörü Elvin Aliyev'den dinliyoruz. Değerli Şehirde Gündem izleyicileri, programımıza Azerbaycan Bakü'den devam ediyoruz. Efendim, bugün sizler için hedef gruba konuk olduk. Yanımızda kurucu müdürümüz Şamil Sadık bulunmakta. Hemen kendilerine dönmek istiyorum. Merhabalar. Merhabalar, hoş bulduk, hoş gelmişsiniz. Hoş bulduk efendim. Öncelikle sizleri tanıyalım. Ben Şamil Sadık, söylediğiniz gibi hedef grup başkanı ve kurucu müdürü ve bugün 10 yıllık bir tarihimiz var. 2008-ci ildə hədəf qrup quruldu və bura daxildir hədəf dərsənələri, hədəf multimedia, hədəf yayın evi, hədəf global və son ən mühtəşəm belə deyək ki, evladımız isə hədəf sistem lisesidir. Ki, şimdi Azərbaycan eğitim sistemində bayağı bir modern, yeniliklə gəlmiş, velilərin, şagirdlərin könlünü oxşayan, dünya standartlarına cavab verən farklı bir Azərbaycan konsepti. Ki, Hədəf Sistem Liseyinin şimdiki amacı Made in Azerbaycan olmaq və dünya brendinə çevrilməkdir. Çünki konsept olaraq, tam olaraq kəndimizə has bir konseptdir və gördüyünüz kimi okulumuz həm müasir texnoloji, elektronika sahəsində farklı laboratoriyalar ilə fəaliyyət göstərir. Bunun yanı sıra həm də tarihimizi, milli keçmişimizi belə unutturmamaq üçün bizim balabilcə dediyimiz, Azərbaycanda şagird söylənilir, Türkiyədə öğrenci söylənilir. Bizim balabilcələrimizin dünya görüşünü milli belə deyək, duyğularla yoğurmaq üçün bu cür bir konseptlə başladık.